Allah ermənilərə nəhlət eləsin. Amin yazan əllər var olsun. Ermənistan növbəti dəfə dinc əhaliyə hücumu nəticəsində Bərdədə 4 nəfər ölüb, 10 nəfər yaralanıb. Ölənlərdən biri 8 yaşlı İskəndarova Aysu Rövşən qızıdır. Yaralananlar arasında uşaqların olduğu bildirilir. Ermənistan silahlı qüvvələri Goranboy, Tərtər və Bərdə rayonlarının ərazilərini atəşə tutur. Publikas xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qondarma Dığırının Qondarma Müdafiə Naziri Cəlal Aruturyanın məhv edilməsi barədə məlumat vermişdik. Publika az, erməni general-leytinantının məhv edilməsini əks etdirən görüntüləri təqdim edir. Qeyd edək ki, Qondarma Dığırının Qondarma Müdafiə Naziri oktyabrın 15-də general-leytinant rütbəsi verilmişdi. Allah nəhlət eləsin. Ermənistan silahlı qüvvələri humanitar atəşkəsi amansızcasına pozaraq Azərbaycanın Bərdə rayonundakı dinc əhaliyə raketlərlə hücum edib. Publikas xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitterda yazıb. Bu dəhşətli hücum nəticəsində 4 mülki şəxs həlak olub və 10 dinc sakin isə yaralanıb. Ermənistanın hərbi cinayətlərinə son qoyulmalıdır, o qeyd edib. Ermənistandan fərqli olaraq, Azərbaycan ordusu heç vaxt mülki şəxsləri hədəfə almır. Xankəndi və başqa şəhərlərə baxsaq, görərik ki, Ermənistan ordusu atəş nöqtələrini, hərbi obyektləri insanların yaşadıqları yerlərdə qoyurlar. Oradan da Azərbaycanı hədəf alırlar. Bu, terrorçuların istifadə etdikləri üslubdur. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Al Cazair kanalına müsahibəsində deyib. Prezident köməkçisi bildirib ki, Xankəndində erməni ordusunun 3 əsas nöqtəsi var idi. Azərbaycan şəhərlərinə oradan raket atırdılar. Azərbaycan ordusu həmin hərbi hədəfləri məhv etdi. Ola bilər ki, orada mülkülər arasında itkilər olsun, lakin bu məqsədli şəkildə edilməyib. Ermənistandan fərqli olaraq, Azərbaycan erməniləri məqsədli şəkildə bilərəkdən hədəfə almır. 2020-ci il sentyabr ayının 27-sindən oktyabr ayının 26-sına dək olan müddətdə davam edən vətən müharibəsində Ermənistanın məhv edilən və hərbi qənimət kimi götürülən texnikasının dəyəri göstərdi ki, Ermənistan bunu almaq imkanında deyil. Ona bu silahlar pulsuz verilib. Publikazın məlumatına görə bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin direktoru Vüsal Qasımlı bildirib. Vüsal Qasımlı bildirib ki, iqtisadi təhlillər göstərir ki, Ermənistan bu müharibəyə uzun müddət dayana bilməyəcək, iflas edəcək. O qeyd edib. Ermənistan təkcə hərbi texnika baxımından itkilərə məruz qalmayıb, eyni zamanda böyük iqtisadi zərər görüb. Vüsal Qasımlı bildirib ki, Ermənistanda artıq ərzaq böhranının şartları var. İnvestorlar ölkədən qaçır. Ermənistanın kredit reytingi aşağı düşüb. Belə olduğu halda Ermənistanın xarici borc alması da mümkün deyil. Onun xarici borcları ümumdünyanın 60%-ni keçib ki, bu da qırmızı xətti keçmək deməkdir. Vüsal Qasımlı bildirib ki, Ermənistan Azərbaycana həm hərbi müharibədə, həm də iqtisadi müharibədə uduzub, deyə o qeyd edib. Qarabağdakı müharibə fonunda Ermənistanın dövlət sisteminə qarşı təxminən 700 min kiber hücum həyata keçirilib. Publikas xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidməti direktorunun müavini Armen Abazyan keçirdiyi mətbuat konfransında deyib. İnformasiya sahəsində müharibə başladıqdan sonra dövlət sisteminə edilən hücumların sayı görünməmiş dərəcədə artdı. Sentyabrın 27-sindən bəri 692 min kiber hücum cəhdi qeydə alınıb. Hücumların əsas hədəfi dövlət saytlarının və informasiya sistemləri olub, deyə o bildirib. İşğal
işğalçı ve terörist ölkənin təlxək baş nazirinin özü kimi də təlxək həyat yoldaşı Anna Akopyan qadınlardan ibarət döyüş dəstəsi yaradıb və təlimlərə başlayıb. Bu isə Ermənistan ordusunda vəziyyətin nə dərəcədə acınacaqlı olması ilə yanaşı digər mətləblərdən də xəbər verir. Bu sözləri publikaza açıqlamasında politolog Şəbnəm Həsənova deyib. Onun sözlərinə görə, Ermənistanda ordu o qədər nəfəssiz və oksigensiz qalıb ki, Paşinyan arvadını bir neçə qadınla döyüş bölgəsinə göndərməyə məcbur olur. Aydın mənzərədir ki, erməni ordusu döyüşmək üçün nəinki kadr potensialından, bütövlükdə kişi baxımından əziyyət çəkir. Belə ki, ölkədə qabağa duracaq və səngərdə sinəsini sipər edəcək kişi yoxdur. Axı həm də mənim olmayan torpaq üçün niyə də sinəmi sipər edim? Həyatımı qurban verim. Sualını da rasional düşüncəli insanlar özü üçün soruşur. Müqayisəli şəkildə desək, bugün Azərbaycan əskəri bilir ki, o konkret olaraq öz dədə-baba torpağı uğrunda döyüşür. Erməni əskərində isə mücərrəd bir düşüncə var və niyə, nəyin uğrunda döyüşdüyündən xəbərsizdir. Çünki bilir ki, vuruşduğu döyüş Paşinyanın, onun ailəsinin hakimiyyətinin havadarlarının öz şəxsi maraqlarına və ambisiyalarına xidmət edən onun həyatını mənasız yerə ondan alan bir döyüşdür. Bu döyüş ona məxsus olmayan tarixi Azərbaycan torpağıdır. Elə ona görə də bugün Ermənistan ordusunda əmrə tabi olmama və fərarilik halları durmadan artır. Azərbaycan ordusunun keçirdiyi fəaliyyətlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 18-ci motatıcı diviziyasının ön idarə etmə məntəqəsi məhv edilib. Müdafiə Nazirliyindən redaktoraza verilən məlumata görə, ölənlər arasında diviziyanın qərargah rəisi polkovnik Sergey Sakaryan da var. Sergey Sakaryan gəbərdilərək cəhənnəmə yollanılıb. ABŞ-ın orta mənzilli nüvə qüvvələri razılaşmasından çəkilməsi, nüvə silahı yarışının yenidən başlanması riskini artıran ciddi səhvdir. Publikaz xəbər verir ki, bunu Rusiya lideri Vladimir Putin deyib. Putin, qərarın cəbhələşmə potensialının artması və nəzarət olunmaz gərginliyə sürüklənmə riskini artıracağını düşünür. Razılaşma Avropada raket sahəsində proqnozlaşdırılma və sərhədlənmənin davamı baxımından xüsusi rol oynayır, deyə Putin deyib.